Şu dərsimiz uşaqlar vətənpərvərlik mövzusuna həsr olunmuşdur. Vətən kəlməsi bilirik ki, nə qədər bu vətən kəlməsində mənası dərin və mənalı kəlmədir. Yəni biz vətən dedikdə vətən müqəddəsdir, bizə əzizdir. Vətənin müqəddəsliyi və əzizliyi biz hər zaman ana kəlməsi ilə bərabər tutmuşuq. Biz onu anamızla bərabər eyni məhəbbət hissləri, yəni vətən dedikdə ana vətən başa düşülür. Vətəni çünki biz anamız qədər sevirik, düzdürmü? Odur ki, biz yaşadığımız, doğulduğumuz yerin bütün keçmişini, bugününü bilməliyik ki, biz bir vətəndaş kimi yetişək. Vətənə sevgi, vətənə olan məhəbbət hissi, insanın daxilində olan məhəbbət hissi elə bir hissdir ki, yəni o insanı vətənin çiçəklənməsinə doğru aparan ən güclü, ən ülvi hissdir. Ən güclü hiss olmaqla biz bunu, bax bu hissləri biz 44 günlük müharibə zamanı canını qurban verən minlərlə əskər və zahibitimizin timsalında gördük ki, onlar necə gözlərini qırpmadan vətənin hər qarış torpağı üçün biz şəhidlərimizi qurban verdik. Biz Azərbaycanımızı sevməliyik, onun kədəri ilə, sevinci ilə, hər şeyi ilə sevməliyik, onu dəyərləndirməliyik. Siz bilirsiniz ki, bir çox yazıçılarımız, şairlərimiz vətənin gözəlliyini özündə əks etdirən əsərlər yazmışlar, ona olan sevgi və məhəbbətlərini öz əsərlərində tərənnüm etmişlər. Belə gözəl yazıçı və şairlərimizdən bir neçəsi haqqında həm bugün danışacağıq, həm də siz onlar haqqında şiirləri, yəni onların poeziyasından bizə danışacaqsınız. Mən istəyərdim ki, Cəmilə bizə öz vətənini odlu, alovlu sevgi ilə sevən Xəlil Rza Ulutürk haqqında danışsın. Odur yanır dan yeri, addımla günəşlətən, torpaqdan başlanmır yox, kişi qanındakı qeyrət selindən. Səndən başlanır vətən, məndən başlanır vətən. Bu misraları görkəmli şair, filosof, alim, xalq azadlığı uğrunda fədakar mübariz Xəlil Rza Ulutürk demişdir. O, 1932-ci ildə Salyanda anadan olub. 1949-1954-cü ildə Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin jurnalistika şöbəsində təhsil alıb. 1950-1960-cı illərdə Bakı Dövlət Universitetində baş müəllim kimi fəaliyyət göstərib. 1959-cu ildə Bakı Azərbaycan Dövlət Pedaqoji Universitetində aspiranturasında təhsilini davam etdirib. O, 1984-cü ildə Ömürdən uzun gecələr və Qardaşlıq Sələngi əsərlərini yazıb. Kitablarında vətənə sevgisini, düşmənə nifrət, xalqın azadlığı, bütün zəncirləri məhv edərək bircə olmaq arzusu ön planda olan şair, hər misrasını ötəri hisslərlə deyil, qəlbindən, ürəyindən axıb gələn hisslərlə yazıb. Şair bəzi məhrumiyyətlərə məruz qalıb. Onun oğlu Öndər daim təqiblərdən qorumuş, sən millətçi deyil, xalqın şairisən deyib. İndi şairin arzuları həyata keçir. Vətənimizi igid oğullar azad edib. Azərbaycan müstəqildir, azaddır. Və uşaqlar, biz bilirik ki, Xəlil Rza Ulutürkün oğlu şəhid olub vətənimiz uğrunda. Allah hər ikisinə rəhmət eləsin. Məsumə, buyur, Xəlil Rza Ulutürkdən bizə gözəl bir şeir öyrənib Məsumə. Azadlığı istəmirəm, zərrə-zərrə, qram-qram. Qolumdakı zəncirləri qram gərək, qram, qram. Azadlığı istəmirəm, bir həb kimi, dərman kimi. İstəyirəm səma kimi, günəş kimi, cahan kimi. Çəkil, çəkil ey qəsbkar. Mən bu yurdun gür səsiyəm. Gərək deyil sısqablaq. Mən ümmanlar təşnəsiyəm. Biz Türkistan elləriyik. Biz Türkistan elləriyik. Qeyrət, qüdrət selləriyik. Daşnaqları qovan bizik. Dar gözləri ovan bizik.
yetər meydan suladılar. Yurdumuzu taladılar. Bakımızı əzizləyək, əqrəblərdən təmizləyək. Şölə versin buləl mərcan, ermənisiz Azərbaycan. Bəxtiyar Vahabzadə 16 avqust 1925-ci ildə Şəki şəhərində fəhlə ailəsində anadan olmuşdur. 1934-cü ildə 9 yaşı olduqda ailəsi ilə birlikdə Bakıya köçmüşdür. Orada orta məktəbi qutarandan sonra Azərbaycan Dövlət Universiteti Filologiya Fakültəsində təhsil almışdır. Səməd Vurğunun lirikası mövzusunda namizədlik dissertasiyası müdafiə etmişdir. Bədii yaradıcılığa 1943-cü ildə Ana və Şəkil adlı ilk şeirini çap etdikdən sonra başlamışdır. Bu zamandan mətbuatda şeirlər, elmi məqalələr, rəylər müntəzəm çap olunub. Mənim Dostlarım adlı ilk kitabında yazılmış, toplanmış lirik şeirlər faşizmə qarşı mübarizədə qalib xalqın duyğu və düşüncələrini əksini tapmışdır. Ey vətən oğlu, düşün. Bil ki sənindir bu vətən. Sabahın, həm bugünün, həm dünənindir bu vətən. Sənin öz dövlətin, öz millətin, öz cəddin var. Vətən uğrunda ölənlər ölümündən doğular. Biz vətən məcnunu, el aşiqi sülh əskəriyik. Biz vətən naminə ölsək, dirilərdən diriyik. Mənim öz ulduzumu bağrına basmış hilalım. Dedi öndər, yönü bayraqdakı üç rəngdən alım. Sən bu gül bayrağın altınca məramınca yaşa. Qoyma düşmən nəfəsindən ona çirkab bulaşa. Sənin öz bayrağının kölgəsi cənnətdir sənə. Günəş hər gün doğur, ancaq içimizdən vətənə. Bizim iqbalımızı yazdı qılıncın kəsəri. Bizi biz etdi Dədəm Qorqud Oğuz namələri. Ey Azərbaycanımız, Türkün Oğuzlar vətəni. Ər oğullar, ərgidlər, kişi qızlar vətəni. Sənin haqqındır azadlıq, sənin eşqindir iman. Tapınar haqqa və insanlığa haqdan doğulan. Bəşərin dərdini öz dərdi bilib millətimiz. Bizim öz niyyətimizdən doğur hürriyyətimiz. Sen buyur. Vətən adlı sorağımsan, işıq saçan çırağımsan, toy büsatım, növrağımsan, şöhrətimsən, ana torpaq. Aferin. Gəzdim sənin çöllərini, oba-oba, oyma qoymaq. Nə gözəlmiş qoynun sənin, ana torpaq, ana torpaq. Astarada rəngkaranda limonların rəngi sarı, süfrələrin bəzəyidir, Kürdəmirin qızıl narı. Kür üstündə göy xəzərdə və təkələr nə gözəldir. Tora düşən balıqları, ağ pulları sanki zərdir. Seyr edirəm öpüşüğünün səhərini, axşamını. Çox sevirəm burada bitən balancili axşamını. Qızıl quba, qızıl qusar xatırlatdı ilk baxarı. Bağlarının şöhrətidir, gül yanaqlı almaları. Zakatara qoruğunda cüyür ceylan sürü-sürü. Baxdıqca bu gözəlliyə uzanmazmı insan ömrü? Mingəçevir dənizindən neçə-neçə kanal gəlir. Bağbanatı şirbanla bir ağ pambıqlı muğam gülür. Gör nə qədər filiz yatır daş kəsənin dağlarından. Xan çinarlar göyə qalxır qədim Gəncə bağlarından. Çıxdım Şuşa ayağına, çeşmələrdə gözüm qaldı. İndim İsa bulağına, cığırlarda izim qaldı. Kəlbəcərin dağlarından göydə baxdım ağzına. Yerdə qızıl çiçəklərə, göydə əlvan şəfəklərə. Dərələrin gül beşiyi, təpələrin gül dağıdır. Səni belə gözəl edən Azərbaycan bayrağıdır. Köksündə hər qayası tarixləşib tunc olan, yerilməz abidəndir, yerdən göyə ucalan. Yaşı yüzü ötsə də, yoxdur burada qocalan. İnsan ömrü çətin ki, köçəylər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Qarabağ təbiətin sərvətidir, varıdır. Azərbaycan yurdunun solmayan gülzarıdır. Hüsnü yaşıl bağların vüqarı dağlarıdır.
Başqa ətirlaçır, qönçələr Qarabağda, mil ilin yorğunu da dincələr Qarabağda. Neçə səslər gətirib bu torpağın havası. Doymursan dinləməkdən bu an, doymursan dinləməkdən neçə təzə avazı. Qulaqdan getmir bu anın xoş musiqi sədası. Bülbül tək ötür hətta sərsələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Gəlin birlikdə vətənə olan sevgimizi ifadə edək. Biz vətənimizi sevirik, onunla fəxr edirik. Afərin.